Selam şagirdler, güvən nəşriyyatın kimya test toplusundan 1.3. mövzunu, qarışıqlar və onların ayrılma üsullarının testlərini izah edəcəm. Birinci sualdan başlayaq. Eyni cinsli qarışıqların ayrılma üsullarını müəyyən edin deyir. Süzmə müxtəlif cinsli qarışıqların ayrılma üsuludur. Buxarlandırma ola bilər, homogendir. Distillə ola bilər, homogendir. Durultma isə heterogen, yəni müxtəlif cinsli qarışıqların ayrılma üsuludur. Ümumiyyətlə, eyni cinsli qarışıqların ayrılma üsulları 4 dənədir. Buxarlandırma, distillə, kristallaşdırma və xromatografiya 2 və 3 D variantı. İkinci sual, hansı qarışıqdakı maddələri buxarlandırma üsulu ilə ayırırlar? Bir-birində həll olan, biri maye, biri bərk olan iki maddədən ibarət qarışığı buxarlandırma üsulu ilə ayırmaq olar. Maye su və yağ olmaz. Bunlar bir-birində həll olmur və mayelərdir. Bunu ayrıcıqla ayıracaq. Xörək duzu və su olar. Bərk və mayedən ibarət. Həmçinin bir-birində həll olan maddələrdir. Neft və su. Bu da yenə ayrıcıqla ayrılır. Etil spirti və su isə iki dənə mayedən ibarət. Bir-birində həll olan maddələr distillər üsulu ilə ayrılır. Yalnız 2 olacaq cavab B variantı. Üçüncü sual, su ilə homogen qarışıq əmələ gətirən maddələri müəyyən edin deyir. Hansı maddə suda həll olursa, həmin maddə su ilə homogen qarışıq əmələ gətirəcək. Etil spirti ola bilər. Təbaşir suda həll olmur, olmaz. Maya yağ suda həll olmur, olmaz. Şəkər tozu suda həll olur, deməli su ilə homogen qarışıq əmələ gətirəcək. 1-4-C variantı. Dördüncü sual, saf maddələri müəyyən edin. Hava qarışıqdır, çünki bir neçə saf maddənin qarışmağından əmələ gəlib. Dəmir, bəli, saf maddədir, formulu var. Hə, onu da deyim ki, saf maddənin qarışıqdan fərqlərindən biri odur ki, saf maddənin formulu olur, qarışıqın isə formulu olmur. Dəniz suyu, su və duzun qarışmağından əmələ gəlib. Həmçinin dəniz suyunda duzdan başqa maddələr də var. Deməli, dəniz suyu qarışıqdır. Sulfat turşusunun isə formulunu yaza bilirik. H2SO4-dür. Deməli, bu saf maddədir. 2 və 4 B variantı. 5-ci sual. Emulsiyaları müəyyən edin. Emulsiya nədir? Deməli, müxtəlif cinsli qarışıqdır və mayelərdən ibarətdir. Maye, yağ və su ola bilər. Müxtəlif cinsli qarışıqdır. İkisi də mayedir. Təbaşir tozu ilə su isə suspenziyadır. Biri bərk, biri maye, müxtəlif cinsli qarışıq olur, suspenziya, emulsiya sayılmır. Etil spirti və suyun qarışmağından əmələ gələn qarışıq isə ümumiyyətlə nə emulsiya deyil, nə suspenziya deyil, eyni cinsli qarışıqdır. Daha doğrusu, bura 3-ü də götürmürük. Cavab olur yalnız 1 A variantı. 6-cı sualda deyir, qarışığı müəyyən edin. Fenol saf maddədir, fenolun formulu. C6H5OH da üzvü kimyada keçirilir. Benzol C6H6'dır, yine saf maddedir. Ozonun formulu O3, azotun formulu N2, neft isə qarışıqdır. Tərkibində müxtəlif maddələr var. Benzin, kerosin, gazoil, ligroin, mazut və bundan əlavə bunların tərkib hissələri olan başqa maddələr də var. Yəni neft saf maddə deyil, qarışıqdır. Y variantı. 7-ci sual. Eyni cinsli qarışıqları müəyyən edin. Yəni, bu qarışıqları elə bir qarışıq seçməliyik ki, həmin qarışığın tərkib hissələri olan maddələr bir-birində həll olmalıdırlar. Su və şəkər eyni cinslidir. Su və neft müxtəlif cinslidir. Hava eyni cinslidir. Su və gil müxtəlif cinslidir. Cavab 1 və 3 C variantı. 8-də deyir, qarışığı müəyyən edin. Hava, burada çox düşünməyə ehtiyac yoxdur. Hava qarışıqdır. 9-da deyir, X su qarışığını süzməklə ayırmaq olarsa, X hansı maddə ola bilər? Deməli, biz süzməklə müxtəlif cinsli qarışıqları ayırırıq. Hansı müxtəlif cinsli? Biri maye, biri bərk olan maddələrdən əmələ gələn müxtəlif cinsli qarışığı süzməklə ayıra bilirik. Bu, 9-un cavabı B variantı olacaq. Qum və su qarışığını süzməklə ayırmaq olar. Qum suda həll olunur və bərk haldadır. 10-cu sual.
X su karışımını süzmekle ayırmak olarsa hangi ifadeler doğrudur? X adi şeraitte maya halındadır. Hayır. Bayağı da dedik ki bərk halda olmalıdır və suda həll olmamalıdır. İkinci müddəa elə X suda həll olmur, doğrudur. X'in suyla qarışığı eyni cinsli qarışıqdır, bu da səhvdir. Həll olmursa müxtəlif cinsli qarışıq olmalıdır. Cavab yalnız 2, B variantı. 11-ci sual, hansı qarışıqların ayrılma üsulları eynidir? Su və benzol. Benzol suda həll olmur və maya haldadır. Deməli, durultma üsuluyla ayıracaq. Ayrıcı qıf da demək olar buna. Yazıram durultma. Xörək duzu və su. Xörək duzu bərk haldadır və suda həll olur. Deməli, buxarlandırma üsuluyla ayıracaq. Neft və su. Neft də maya haldadır və suda həll olmur. Yenə durultma üsuluyla ayıracaq. Cavab artıq bəllidir. 1 və 3 bizim sualın cavabıdır. C variantı. Etil spirti ilə su qarışığını da distillə üsuluyla ayırırıq. Çünki bir-birində həll olurlar və qaynama temperaturları müxtəlifdir. 12-ci sual. X və Y-dən ibarət qarışığın distillə üsuluyla ayrılması verilmişdir. Hansı ifadələr doğrudur? Şəkilə baxanda görürsünüz ki, Y X-dən daha tez qaynayıb, keçib o biri qaba. Boru vasitəsilə keçib o biri qaba. Deməli, distillə üsuluyla biz müxtəlif mayələrdən ibarət homogen qarışığı ayıra bilirik. Birinci ifadə doğrudur deməli, homogen qarışıqdır, bəli. X maya, Y isə bərkdir ifadəsi səhvdir, ikisi də mayədir. Y-ın qaynama temperaturu X-dan azdır deyir, bu da doğrudur, çünki Y daha tez qaynayıb, digər qaba keçib. Cavab 1-3. 13-cü sual. Doğru olanları müəyyən edin deyir. Etil spirti ilə suyu distillə ilə ayırmaq doğrudur. Şəkər və suyu ayrıcı qıfla ayırmaq səhvdir. Yağ və suyu buxarlandırma ilə ayırmaq bu da səhvdir. Yağ və suyu ayrıcı qıfla ayırmaq olar. Yalnız bir A variantı. 14-cü sual. Saf maddə və qarışıqları müəyyən edin deyir. Yenə də deyirəm, formula olan maddə saf maddədir, formula olmayan maddə qarışıqdır. Benzin qarışıqdır. Deməli, bir də təbii qaz qarışıqdır. 1 və 4 qarışıqdır. Benzolun formulu C6H6 bayaq da yazmışdıq. Saxaroza isə karbohidratlara aiddir. C12H22O11. Yəni, ikisinin də formulu var. Cavab C variantı. 15-ci sualda heterogen qarışığı müəyyən edin deyir və bizə ayrılma üsulları verilib. Heterogen qarışıqların ayrılma üsulları 3 dənədir. Biri süzmədir. Biri durultmadır, biri də maqnitlə təsir etmədi. Deməli, biz süzməni götürə bilərik. Yalnız X, vəssalam, A variantı. 16-cı sual. X su qarışığı, Y su qarışığı, biri süzmə ilə, biri distillə ilə ayrılır. X və Y maddələrini müəyyən edin deyir. Deməli, X və su qarışığı süzmə ilə ayrılırsa, bu xörək duzu ola bilməz. Maya yağ ola bilməz, xörək duzu yenə də ola bilməz. C və Y variantları qaldı. Distillə ilə Y və su qarışığını ayırırıqsa cavab C variantı olacaq. Çünki maya yağla su qarışığını distillə ilə yox, ayrıcı qıfla ayırırlar, yəni Y variantı ola bilməz. Etil spirti ilə su qarışığını isə distillə ilə ayırmaq olar. Çünki etil spirti suda həll olur və qaynama temperaturları da fərqlidir. Bilirik ki, distillə üsulu qaynama temperaturları fərqli olan və bir-birində həll olan iki müxtəlif mayədən ibarət qarışığı ayırmaq üsuludur. 17-ci sual, doğru olanları müəyyən edin. Neft, hava, benzin qarışıqdır. Bəli, doğrudur. Üçü də qarışıqdır. Ozon, kükürt, karbon qazı bəsit maddədir. Səhvdir. Karbon qazı iki müxtəlif elementdən ibarətdir. Deməli, mürəkkəb maddədir. Natrium, silisium, dəmir, metaldır. Bu da səhvdir. Silisium qeyri metaldır. Cavab yalnız bir A variantı. 18-ci sualda bizə iki dənə şəkil verilib. Birinci şəkil distillə üsulunu əks etdirir. Bayaq da bu şəkil haqqında testlərin birində danışdıq. İkinci şəkil isə durultma üsulunu əks etdirir özündə. Görək nə deyir? Distillə üsulu ilə X və Y maddələrinin
Ayrıcı kıfla ise X ve Z maddelerinin ayrılması verilmiştir. Hansı münasebetler doğrudur? Kaynama temperaturu X büyüktür Y. Şekilden görürsünüz ki Y daha tez kaynayıp. Deməli Y'ın kaynama temperaturu aşağıdır. X'in kaynama temperaturu yüksəkdir. Birinci müddə doğrudur. İkinci müddə artıq avtomatik səhv olacaq. Sıxlıq üçün isə ikinci şəkilə baxırıq. İkinci şəkildə görürsünüz ki, X daha yuxarıdadır, yəni sıxlığı azdır, yüngüldür. Yəni X'in sıxlığı Z'in sıxlığından çox ola bilməz. Üçüncü müddə yanlışdır. Bir doğrudur, A variantı. 19-cu sualda X və Y maddələri qarışığını distillə üsuluyla ayırırlar. Hansı ifadələr doğrudur? X və Y adı şəraitdə mayedir, bəli. Bilirik ki, distillə üsulu bayaq da dedik. Bayaq da bu barədə danışdıq. İki müxtəlif mayedən ibarət qarışıqdır və həmin mayelər bir-birində həll olurlar. Həll olurlarsa heterogen qarışıq deyil, homogen qarışıqdır. İkinci müddəa səhvdir. X və Y'ın qaynama temperaturu fərqlidir. Bu da doğrudur, çünki distillə üsulu qaynama temperaturlarının fərqli olmağına əsaslanır. Cavab Y variantı. 20-ci sual. X suda həll olmur bərk haldadır, Y suda həll olur bərk haldadır. Məsələn, belə deyək, X olsun qum, Y olsun, məsəl üçün, xörək duzu, natrium xlorid. X və Y maddələrinin qarışığından Y-ı ayırmaq üçün aşağıdakı proseslər hansı ardıcıllıqla aparılmalıdır? Hə, birinci, bunlar ikisi də bərk halda olduqlarına görə su ilə qarışdırmalıyıq. Yəni, su ilə qarışdırdıqdan sonra qumu süzəcəyik, yerdə qalacaq xörək duzu ilə su, oradan da suyu buxarlandıracaq, qalacaq xörək duzu. Yəni, 2, 1, 3, B variantı. 21-ci sual, adi şəraitdə bərk halda olan X, Y və Z maddələrinin qarışığına maqnit yaxınlaşdırdığında X tamamilə ayrılır. Deməli, X dəmir tozudur. Qalan qarışıq suda həll edilir və əmələ gələn yeni qarışıqdan əvvəlcə Y-ı süzmə, daha sonra isə Z-i buxarlanma ilə ayrılırlar. Uyğunluğu müəyyən edin. Əgər Y süzmə ilə ayrılırsa, bu xörək duzu ola bilməz, qum ola bilər. Zaten X də kükürd ola bilməzdi deyə ikinci müddəa getdi buradan. Yerdə qaldı sadəcə 3. Deməli, birinci dəmir tozu ayrılacaq, X dəmir tozudur. Sonra qumu süzüb ayıracaqlar, axırda qalacaq su ilə xörək duzu. Xörək duzu da buxarlandırma ilə ayrılacaq. Cavab yalnız 3C variantı. 22-ci sual, neft və metil spirtinə aid xassələri müəyyən edin. Bəri başdan deyim ki, neft qarışıqdır, metil spirti isə saf maddədir, CH3OH-dır formulu. Saf maddədir metil spirti, su ilə qarışığı emulsiyadır. Bu olacaq neft, çünki metil spirti suda yaxşı həll olur. Deməli, necə oldu? 2 getdi neftə, 1 getdi metil spirtinə. Su ilə qarışığını distillə etməklə ayırmaq olar, bu yenə də metil spirtinə aid olacaq. Cavab C variantı. Keçək növbəti suala. 23-də X və su, Y və su qarışıqları verilib. X və su qarışığını distillə ilə, Y və su qarışığını isə süzmə ilə ayırmaq olar. Doğru olanları müəyyən edin deyir. X mayedir və suda həll olmur görək. Xeyr, suda həll olmasa, X su qarışığını distillə ilə ayırmaq olmaz, ayrıcı qıfla ayırmaq olar. Deməli, bir səhvdir. X mayedir və suda həll olur, bəli, bu doğrudur. Y bərkdir və suda həll olmur. Bəli, bu da doğrudur. Y mayedir, suda həll olmur. Bu səhvdir. 2 və 3 doğrudur. D variantı. 24-cü sual. Qarışığı görürsünüz. Qum qabın dibində, yağ suyun üzündə, qumla yağın arasında da su var. Hansı üsullarla maddələri bir-birindən ayırmaq olar? Əziz şagirdlər, birinci qumu süzəcəyik, sonra da durultma üsulu ilə yağı ayıracaq. Süzmə və durultma olacaq. Cavab A variantı.
25. sual. 3 tane madde verilip x, y, z. Görük ki x suda hallolur ve berk haldadır. Y suda hallolur, maye halındadır. Z suda hallolmur, maye halındadır. Hansı ifadeler doğrudur? X ve su karışığını süzmeyle ayırmak olar. Hayır, suda hallolursa ve berk haldadırsa onu süzmeyle yox, buxarlandırmayla veya kristallaştırmayla ayırmak olar. Birinci müddəa doğru değil. İkinci müddəa, y ve su karışığını distille ile ayırmak olar. Bəli, y suda həll olur ve maye haldadırsa distille ile ayırmak olar. Üçüncüsü, z ve su karışığını ayrıcı qıfla ayırmak olar. Bu da doğrudur. Çünkü mayedir ve suda həll olmursa onu mütləq sudan ayrıcı qıfla ayıracaq. 2 ve 3 doğrudur. Y variantı. 2 sualımız kaldı. 26'da deyir, mürəkkəb maddə və qarışığa aid xüsusiyyətləri müəyyən edin. Eyni növ molekullardan ibarətdir. Bu, mürəkkəb maddədir. Müxtəlif növ atomlardan ibarətdir. Həm mürəkkəb ola bilər, həm mürəkkəb maddə ola bilər, həm də qarışıq ola bilər. Müxtəlif növ molekullardan ibarətdir. İfadəsi isə sadəcə qarışığa aiddir. Deməli, 1, 2 və 2, 3. Yəni, A variantı doğru cavabdır. 27-ci sual. X-in tərkibinə daxil olan oksigen öz fərdi xassələrini saxlayır. Vergülə qədər oxudum və buradan belə bir qənaətə gəldim ki, X qarışıqdır. Çünki qarışıqları əmələ gətirən maddələr öz xüsusiyyətlərini saxlayırlar. Qarışıq əmələ gələn zaman hər hansısa bir kimyəvi hadisə, kimyəvi reaksiya baş vermir çünki. Və vergüldən sonranı oxuyuram. Y-ın tərkibindən oksigeni isə fiziki üsullarla ayırmaq olmur. Yəni, kimyəvi üsullarla ayırmaq olar. Yəni, Y qarışıq yox, saf maddədir. Y-a da yazıram, saf maddə. İndi görək, hansı ifadələr doğrudur. Birinci müddəa, X saf maddədir, səhvdir. Y sabit fiziki xassələrə malikdir. Bəli, doğrudur bu, çünki Y safdır. 3. X-ə əmələ gətirən maddələri istənilən kütlə nisbətində götürmək olar. Bu da doğrudur, çünki qarışığı əmələ gətirən zaman hər hansısa bir reaksiya baş vermir, sadəcə maddələr qarışır bir-birinə. Burada da hər hansısa bir kütlə nisbətindən söhbət gedə bilməz, istənilən nisbətdə götürmək olar. Amma saf maddə əmələ gələn zaman hər hansısa bir reaksiya baş verməlidir və başlanğıc maddələri mütləq hər hansısa bir kütlə nisbətində götürmək lazımdır. Uzun sözün qısası, 27-ci sualın cavabı olacaq B variantı. Qarışıqlar və onların ayrılma üsulları mövzusunda olan testlərimiz bitdi. Videonu bəyəndinizsə kanala abunə olun, videonu dostlarınızla paylaşın və növbəti videolarda, növbəti izahlarda görüşənə dək sağ olun, hələlik.